Dekabrın 5-i Beynəlxalq Könüllülər Günüdür. Bugün münasibətilə könüllülərin 4-cü həmrəylik forumu keçirilib. Forma qatılanlar arasında əməkdaşlarımız da olub. Bugün 5 dekabr Beynəlxalq Könüllülər Günüdür. Bu münasibətlə könüllülərin 4-cü həmrəylik forumu keçirilir. Forumda 20 təşkilatın mindən çox fəal üzvü iştirak edir. Təşkilatların fərdi stendlərində müxtəlif sahələrdə Azərbaycan könüllülərinin fəaliyyəti ilə bağlı məlumatlar nümayiş olunub. Sərgi ərazisində könüllülər üçün əyləncəli və intellektual oyunlar keçirilib. Könüllülərin təşəbbüsü ilə kiçik flashmoblar da təşkil olunub. Bugün məhz Könüllülər Günü münasibətilə belə bir möhtəşəm forumun keçirilməsi bizə verilən dəyərin bariz nümunəsi idi və bizi çox sevindirir. Bu forumun keçirilməsi bizi daha da ruhlandırır. İşlərimizdə, könüllü fəaliyyətimizdə dövlətin bizə necə dəstək göstərməsini bir daha şahid olmuş oluruq. Azərbaycan gəncləri bizim ictimai birliyə bütün sosial şəbəkələr vasitəsilə qoşula bilər. Bizim fəaliyyətimiz əcnəbilərlə, həmçinin miqrantlarla bağlıdır. Fiziki məhdudiyyəti əlilliyi olan insanların cəmiyyətimizə inteqrasiyası olunması üçün inklüziv cəmiyyətin qurulmasında fikirləşirəm ki, belə geniş təşkil olunan tədbirlər çox öz gözəl bəhrəsini verəcəkdir gələcəkdə. Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar Agentliyinin sədri Ülvi Mehdiyev, Gənclər və İdman Nazirinin müavini İndira Hacıyeva və Gənclər Fondunun icraçı direktoru Fərid Hacıyev könüllülərin il ərzində fəaliyyəti və onlara dövlət dəstəyi mexanizmlərindən danışıblar. Asan xidmətdə bugünə qədər 27 min könüllü oldu, 28 min hətta könüllümüz olubdur. Onların 3 min nəfərindən çoxu işlə təmin olunubdur. Yəni, asan xidmət mərkəzlərində yeni mərkəzlər açıldıqda biz mütləq könüllülük təcrübəsi keçmiş gənclərə əlbəttə üstünlük veririk. Gənclər həm sosiallaşır, onların kommunikasiya imkanları artır, onların bilik və bacarıqlarını reallaşdırmaq üçün yeni sahələr yaranır. Forum çərçivəsində il ərzində fərqlənən könüllülərin mükafatlanması nəzərdə tutulub. Eyni zamanda növbəti il üçün könüllülərin təklifləri və təşəbbüsləri əsasında yeni layihə və proqramların da planlaşdırılması nəzərdə tutulub. Tədbirdə dövlət qurumlarında, geniş miqyaslı tədbirlərdə, sosial layihələr, ekoloji aksiyalar və uzun müddətli könüllülük fəaliyyəti üzrə fərqlənmiş könüllülər təltif edilib. Ayten Şükürova, Samir Göylərli, Space Xəbər. Space Xəbərdən bugünə çatdıracaqlarımız bu qədər.